Salam, hər vaxtınız xeyir olsun, hörmətli müəllimlər. Bu gün mən sizlerle miq və sertifikasiya mövzularından biri, pul məsərləri, pul vahidləri mövzusundakı test tapşırıqlarını izahını təqdim edəcəyəm. Bu gün biz sizlerle özümə məxsus izahlı riyaziyyat kitabından olan suallara baxacağıq. 1-ci sualımıza baxaq. 5 kq kartof 3 manat 70 qəpiyə olarsa, 9 kq kartof neçə qəpiyə, neçəyə olar? Deməli, 5 kq kartof 3 manatlıq qəpiyədirsə, əvvəlcə 1 kq kartofun qiymətini tapaq. Onda 1 kq kartofun qiyməti nəçə olar? 3 manat 50 qəpiyi bölərsiz 5-ə. Bərabərdir. 3 manat 50 qəpiyi 5-ə bölmək üçün, hörmətli müəllimlər, bax bunu yaxşı olar ki, biz qəpiyə çevirək. 3 manat 50 qəpiyimiz 350 qəpiy. 350-ni bölərsiz 5-ə bərabər olar 70 qəpiy. Deməli 1 kq kartof 70 qəpi idi. Bəs onda 9 kq kartof neçə olar? 70-i 70 qəpiy vurarsınız 9-a. 70-i 9-a vurduqda eləyir 630 qəpiy. 630 qəpiyi də manat və qəpiyə bölsək 6 manat 30 qəpiy eləyir. Doğru cavabımız yəvariat. 2-ci sual. 3 kq soğan 1 manat 35 qəpiyə olarsa 8 kq soğan neçə olar? Əvvəlcə 1 kq soğanın qiymətini tapaq. 1 manat 35 qəpiyə 3 kq soğan. 1 manat 35 qəpiyə bölərsiz 3-ə. Bunu çevirərsiz qəpiyə, 135 qəpiyə edilir. 100 qəpi bölərsiz 3-ə. O da bərabərdir 45 qəpiyə. Deməli 1 kq soğan 45 qəpi idi. Bəs 8 kq soğan neçə olar? 8 kq-ı tapmaq üçün 8-i vurursunuz 1 kq-nın qiymətinə, 8-i varsa 45-ə. Eldiyarı 360 qəpi. 360 qəpiyimiz də 3 manat 60 qəpi eləyir. C variantı uğru cavabımız. Növbəti sual, 3-cü sualımız. 4 kq alma 7 manat 40 qəpik olarsa, 7 kq e, alma neçə olar? Burada soğansız yazılıb. Bu mexaniki səhv düşüb. Bunu düzəldərsiz. Deməli, e, 1 kq almanın qiymətini tapaq, hörmətli müəllimlər. 4 kq 7 manat 40 qəpik idi. Onda 1 kq neçə olar? 7 manat 40 qəpiyi bölərsiz 4-ə. 7 manat 40 qəpiyi birbaşa çevirək qəpiyə 740 qəpiy. 740-ı 4-ə bölmək lazımdır. Bunda böləndir 185. qəpiy. 185 qəpiyimizdə çevirsək 1 manat 85 qəpiy eləyir. İndi 7 kq-ı neçədir? 7 kq-nın qiymətini tapmaq üçün heç burada çevməyə dəyməyək. Elə bu 185-i vuraq 7-yə görə nə çıxır? 5 dəfəm 7.35, 8 dəfəm 7.56, 3 dəfə 59. Bular ilə 12. 1295 qəpiy. 1295 qəpiyi də manat və qəpiyə parçalacağıq. Elə 12 manat 95 qəpiy. D variantı doğru cavabımız. Növbəti sualımız 4-cü e, sual. 9 kq alma 13 manatlıq qiymətə olarsa 5 kq e, soğan neçə olar? Yenə burda nəsə səhv düşüb, hörmətli müəllimə bunu düzəldərsiz. E, alma sözü yazarsınız sordu, mən axı səhv düşüb kompüterdə yazdlar kən. Deməli, 9 kq alma 13 manatlıq qiymətə onda 1 kq almanın qiymətini tapaq əvvəlcə. 1 kq almanın qiyməti nə qədər? 13 manat 50 qəpiyi bölərsiz 9-a. Bərabər. Bunu manat və qəpiyi çevirərik birbaşa qəpiyə. 13 manat 50 qəpiyə 1350 qəpik. Bunu bölərsiz 9-a. Bu da eləyər 150 qəpik. Yazdıq. 150 qəpiyimizi də indi manat və qəpiyə bölsək 1 manat 50 qəpiyə eləyir. Bəs 5 kq Alman içiyi olar onda? 1 manat 50 qəpiyi 5-ə vursanız eləyər 7 manat 50 qəpiyə. A variantı doğru cavabdır, hörmətli müəllimlər. 5-ci sualımıza baxaq. Bir dənə qələm 1 manat 50, bir dənə qələm 50 qəpiyə, bir dənə dəftər isə bundan 30 qəpiyə bahalı satılarsa, 6 dəftərlə 3 qələmə nə qədər pul verirlər? Deməli, qələmin bir dənəsinin qiyməti 50 qəpiy. Dəftər isə bundan 30 qəpiy bahadır. Deməli, bu 50-dirsə, dəftər 30 qəpiy bahalı olsa 80 qəpiy olacaq. İndi bizə deyir ki, 6 dənə dəftərlə 3 qələmə nə qədər pul verir? 6 dəftər + 3 qələm. Bərabərdir. 6 dənə dəftər. 6-nı vurarsınız 80-ə. + 3 qələm. 3-ü də vurarsınız 50-yə. Bərabərdir. 6-nı vurursuz 80-ə 480, 3-ü də vurarsız 50-yə 50 150. -ə. 480 + 150 toplasa nə eləyir? 630. 630'umuz da neye beraberdi? 6 manat 30 kepik. Cevabımız 6 manat 30 kepik. Y variantı. 5. sualımız. Keçə 6-cı sualımıza. Bir dənə qələm 70 qəpi, bir dənə dəftər isə buna 20 qəpi baha qiymətə satılarsa, 4 dəftərlik 7 qələmə nə qədər pul verirlər? Deməli, qələm 70 qəpi, dəftər buna 20 qəpi çox. Deməli, qələm 70 qəpi, dəftər buna 20 qəpi bahadsə 90 qəpi olacaq. 4 dənə dəftər ilə 7 qələmə nə qədər pul verirlər? Yazırıq 4 dəftər + 7 qələm = Dəftərin qiyməti 90 qəpi idi. 4-ü vurursunuz 90-a + gəlinsin. 7-ni də vurursunuz 70 qəpi. Bərabər 4 90-a vurduqda 360 + gələk 7-ni 7-yə vursaz 70 daha dursa 490 3.6490 toplayanda eləy 850 qəpik. 850 qəpiyi də çevilsək eləy 8 manat 50 qəpik. B variantı doğru cavabımız. 7-ci sual. 3 kq kartofla 7 kq soğanə cəmi 9 manat 50 qəpik pul verildi. 1 kq kartof, 1 kq soğandan 50 qəpik baholarsa 12 manatın neçə kiloqram soğan almaq olar? Yazaq. Kartof və soğan. Heç birinin qiymətini bilmirik. Deyək ki, 1 kiloqram kartof 3 kiloqram soğandan 50 qəpiy bahadır. Deməli, soğan ucuzdur. Bunu x götürürsüz. Kartof isə bundan 50 qəpiy bahadır. Bu da olacaq onda x + 50. İndi 3 kiloqram kartof. Onda 3-ü vurarsınız kartofun 1 kiloqramının qiymətində x + 50-yə. Üstüde gelinsin 7 kilogram soğan. 7'ni vurarsınız x'a. Bərabərdir. 9 manat 50 Bu Bunu da çevirerek kapıya. 950 -yə. Nasıl? böyle bir tənliyimiz alındı. Bunu həll edelim. Alınlar 3 kız. Üstte gelinsin 3 vurarsınız 50'ye 150. Üste gelinsin 7 kız. Bərabərdir. 950. Buradan alınlar 3 kız. 7 kız. Toplayanlar ilerim 12 kız. Bərabərdir. 950'den de 150 çıxsa da 800. Buradan da x-i tapsa 810-a bölərsiz 80. Deməli 1 kq soğan 80 qəpi idi. İndi deyir 12 manatın içə 2 kq soğan almaqlar. 12 manatı bölək 80 qəpiyə. 1 manatda 1 qəpi idi. Ona görə hamısını qəpiyə çevirək. 12 manatımız elə 1200 qəpik. Bunu bölürsüz 80-ə. 1200-i 80-ə böləndə bilir 15. Düzgün cavabımız elədir B variantı. Deməli 12 manata 15 kq soğan almaq olar. Doğru cavabımızı tapdıq. Hörmətli müəllimlər, bununla da bu video dərsimizin sonuna gəldik. Sonda kanala abunə olub videoları bəyənməyi unutmayın. Sağ olun, sağlamat qalın.